abunə olun. Son 2 ildə Azərbaycanda əhalinin sosial müdafiəsi sahəsində ciddi dəyişikliklər baş verib. Oxu-azı məlumatına görə, bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Adı Rəcəbli Bakıda keçirilən MDB dövlətlərinin Əmək, Məşğulluq və Əhalinin Sosial Müdafiəsi üzrə Məşvərət Şurasının iclasında çıxışı zamanı deyib. Onun sözlərinə görə, son illərdə parlament bu sahədə bir sıra ciddi sənədlər qəbul edib. Bəzi hallarda bu qanunvericiliklərin qəbulu böyük əks-səda doğurub. Ölkədə ciddi pensiya islahatı aparmışıq. Pensiya yaşı 65-ə qaldırılıb. Pensiya təminatının elektronlaşdırılması çox vacib rol oynayır. Əhalinin 89% evdə olarkən ona təyin olunan pensiyanı SMS və ya e-mail vasitəsilə alır. Adı Rəcəbli bildirib ki, son illərdə sosial sahədə verilən sərəncam və fərmanlar nəticəsində 4,2 milyon əhali 40%-dən 100%-ə qədər maliyyə dəstəyi qazanıb. Rusiya və digər ölkələrdə toplanan əmək stajı dövlətlər arası konvensiya olsa da, bildiyim qədərilə Rusiya tərəfindən ratifikasiya olunmayıb. Həmin ölkədə əmək stajı staj kimi qəbul olunmur. İnsanların orada uzun müddət işləməsi və əmək haqqı alması sonda onun pensiyasına təsir etmir. Düşünürəm ki, dövlətlərarası konvensiyanı nəzərə alaraq bu məsələdə qarşılıqlı addımlar atmalıyıq. Rusiyada çoxlu sayda azərbaycanlılar işləyir. Onlar dövlət sosial müdafiə fonduna vəsaitlər ödəməlidirlər. Ona görə bu məsələlər üzərində iş aparılmalıdır.